Deməli, Donxanadayıq hal-hazırda, dənizin kənarında. Mariana French'in üzbəyüz qalanda, Mariana French ile sol istiqamətdə. Baxın, belə iki ev var. Bir ağlaylı, bir də boz daşlarla tikilmiş ev. Yəni, yolun o tərəfindən, dənizə tərəf, belə bir turba, kanalizasiya turbası çəkilib. Bütün tullantılar düz Xəzər dənizinə tökülür. Və biz bu dənizi qorumasaq, biz təbiəti qorumasaq və hər birimiz diqqətli olmasaq, və necə olacaq onun axırı? İndi bu dənizdə olan balıqların aqibəti necə olacaq? Baxın, hər kəs öz evindən, öz məhəlləsindən belə bir kanalizasiya turbasını çəksə, sonrasını fikirləşir. Və onun üçün aidiyyatı qurumlar təcili təxirə salınma tədbirlər görməlidir, düşünürəm.